Salam, hörmətli azərbaycanlılar, əziz dostlarımız, sizi narahat etməyə məqsədim bugün tamam başqa yönəmdədir. Bircə onu çatdırmaq istəyirəm ki, mənim Facebook deyilən sosial şəbəkədə bir dənə profilim var. Onu da bilirsiniz, bax, indi çıxdığım profil. Bu nə səhifədir, nə də ki, başqa bir profildir. Öz profilimdir, şəxsi profilim. İzləyicim də 39 minə qədərdir. 38.540 bu günlərdə. 4735 dostluğumda adam var. Bunu çatdırmaq istəyirəm ki, bundan başqa bütün açılan Orduxan, Teymurxan, Azərbaycan dilində yazılan bütün səhifələr və profillər saxtadır və mən onun da əksinə deyiləm. Burada məqsəd tamam başqadır. Burada şərəfini satmış, ləyaqətini satmış xəyanətkar insanlar mənim izləyicilərimi və dostluqlarımı dağıtmaq istəyirlər. Güya orada paylaşımlara fikir versəniz, görərsiniz ki, bu paylaşımlarda mənə aid heç nə yoxdur. Axmaq-axmaq statuslar yazırlar. Nə bilim, sitatlar yazırlar. Onun da altında insanlar da kimlərdir? Onun da altında bütün öz tanıdıqları, öz dostları, tanışları, söyüşlər söylər, bir-biri ilə məzələnirlər. Bu da məni gözdən salmaq üçündür ki, yəni mənim yazılarımın altında, mənim səhifəmin altında söyüş gedir. Əslində o söyüş kampaniyasını başladan fərq eləməz. Ya müxalifətdə olsun, ya iqtidarda olsun, ya siyasətə qarışmayan biri olsun, o ləyaqətini satmış insandır. Onlar hamısı xəyanətkarlardırlar. Sadəcə çatdırmaq istəyirəm ki, mənim bu profilim, bax, indicə mənim canlı yayıma çıxdığım profilim, bu filmi çoxlu paylaşın, hamıya çatsın ki, bu mənim öz profilimdir, səhifə də deyil. Və bəli, bəzi insanlar qısqançlığından görürlər ki, mənim səhifə olmaya profilimdə 40 minə yaxın izləyicim var. Bu da mənim şücayətim deyil, gördüyüm işin, apardığım mübarizənin nəticəsidir. Şəffaf, təmiz, alnı açıq mübarizə aparıram rejimə qarşı. Bu günlərdə, bu axşam yenə çıxacam canlı yayıma. Çalışacağım Emin Milli ilə çıxaq canlı yayıma. Ona görə ki, Qarabağda bildiyiniz kimi demokratik hərəkətlər başlayıb. İstəyirlər ki, Sakiyanı da hakimiyyətdən uzaqlaşdıralar. O satqın, qondarma Erməni Qarabağ hökumətinin başında duran Heydər Əliyevin dostu, İlham Əliyevin dostu, onu da aralayacaqlar hakimiyyətdən. Və onda Azərbaycanın vəziyyəti daha da pis olacaq. Bu öz yerində axşam çıxacaq. Bir də onu demək istəyirəm ki, YouTube kanalı da açıblar Orduxan, Teymurxan adı ilə. O da saxta kanaldır və ağızlarına gələn axmaq-axmaq adları qoyurlar. O da məni gözdən salmaq üçündür. Məsəl üçün necə ad qoyurlar? Mən bunu həyatında deməmişəm. İlham Əliyevi peysər etdilər, nə bilim nə etdilər. Bu kimi başlıq qoyan insanların özləridir peysər. Çünki axmaqdılar, ləyaqətsizdilər, tərbiyəsizdilər. Yəni, yetərincə faktlar var. Yetərincə, yəni, dəyərli adlar var. Onu qoysaq, daha da çox insan izləyə bilər bizi. Daha da çox insana çatar. Bu insanların hamısı xəyanətkar, ləyaqətsiz insanlardılar. Azərbaycanın düşmənləridirlər. Həyatlarını, yaşadıkları həyatı rəzil yaşayırlar və bununla da bağlı polis gedir. Polis getdi. Poş qutusunun yanında durmuşam. Hollandiyanın poş qutusu küçədədir. Baxın, fikir verin. 2 dənə poş qutusu var. Bax, belə xidmət edirlər insanlara. Bax, bu da bir birindən keçirəm o birisinə. Bax, bura bir perekriostokdur. Yol ayrışması, kəsişməsidir. Bax, fikir verin. Svetoforda durublar. Buradan avtobuslar keçir. Bax, belə qayda qanunla hərəkət edirlər. Semafor, işıqforda durublar. O YouTube kanallarında da, axmaq-axmaq adlar qoyurlar. Çünki onlar bizimlə deyillər. O insanlar
pul qazanmaq istəyirlər və ləyaqətsizcəsinə qazanmaq istəyirlər. Kimi qazansınlar. Hə, bir də bəzi dostlar şikayət alırlar, mənim filmlərimi paylaşırlar başqa yaradılmış səhifələrdə, klublarda. Ha. Onlar da bir dənə də qaqaş gəlib burada durub mənim yanımda qışqırır. Mənim kimi qışqıran oğlandır. Ha. Çox üzr istəyirəm. Ha. Dostlar deyirlər ki, mən şikayət eləyirəm onları. Yaxşı da normal da adlar qoyurlar, amma mən deyiləm o. O şərəfsizlər ki var, ləyaqətsizlər ki var ha. Ki mənim adımdan filmləri qoyurlar, axmaq-axmaq adlar qoyurlar. Pul qazanmaq üçün o normal insanları, məsəl üçün Anar Orucov mənə o günü yazmışdı ki, bəy, bəs şikayət ediblər sənin adından, domeninizi da açıblar. Ha, vallahi Anar bəy, dedim də, başa deyəsən məndən küsdü. Mən şikayət etməmişəm bugünə qədər heç kimi, YouTube-da da, heç Facebook-da, ancaq mənim adıma açılan profilləri şikayət edirəm və bir də ki, mənim o saxta profillərdən mənə söyüş söyənləri şikayət edirəm. Bu da ki, normaldır yani, şikayət edib bağlayıram, bloklayıram. YouTube-dakı o ləyaqətsiz hərəkətləri edənlər heç nə hakimiyyət adamı da onlar. Onlar sadəcə xəyanətkarlardırlar. Belə robiş ingilislər deyirlər. Yəni, triapka, əski, pul qazanmağın belə yolunu normal apara bilmirlər. Yəni, ləyaqətsizcəsini aparırlar. Buradan sizə çatdırmaq istəyirəm ki, o tip insanlara qarşı, o tip profillərə qarşı, bax, indi birini paylaşmışam mən bugün, mənim adıma səhifə açıblar, Orduxan, Teymurxan, Bəbirov. Ha, onu şikayət edəcəyik, hamısını bağlatdıracaq. Çünki məqsədləri nədir yəni bunların? Məqsədləri heç nədir. Çünki çürük məqsədləri var. Bu rejimin, rejimi mən bir çürük ağaca bənzədirəm. Çürük ağacın, qanadın qolun kəsməklə, onun dibinə su tökməklə o heç vaxt cana gəlməz. O ağacı aşırdıq, yenində yeni pöhrələnən bir ağac əkmək lazımdır ki, sonra onun qolun, qanadın belə qəşəng budayasan ki, çiçəklənə, nə bilim, böyüyə, meyvə verə, bunu da bizim xalqımız bəhrələnə. Məndən bu qədər bu saxta profillərlə bağlı, yəni saxta profilləri biz Orduxan Teymurxan adına, mənim indi çıxdığım profilimdir və bundan başqa heç bir profilim və səhifəm yoxdur Facebook üstündə və heç vaxtda şərəfimə, namusuma and içirəm, heç vaxtda saxta profil düzəldib, heç yerdə heç nə yazmamışam. Bugünə qədər, 2007-ci ildən, 2008-ci ildən bugünə qədər bir profilim var, Orduxan Teymurxan. Onunla da işləyirəm, Orduxan, indi bu saatı yazılıdır, Orduxan Teymurxan Babirov. İngiliscə yazılıb. Yəni, bundan başqa heç nə işlətməmişəm. Heç vaxtda heç kimin səhifəsinin ya profilinin altında saxta adla girib bir şey yazmamışam. Yazmışamsa mənə lənət. Yazmışamsa mənim Allah bəlamı versin və o işlərlə məşğul olanların da Allah bəlasını versin. Allah onlara lənət eləsin. Namussuzdular, ləyaqətsizdilər, şərəfsizdilər. Belə axmaq-axmaq işlərlə məşğul olanlar. YouTube kanalımda deyirəm, bir dənə kanalım var, Orduhan. Onu həmişə paylaşıram. Orduhan. Özümdəki idman zalında durmuşam belə şəkildə. Ondan başqa mənim adıma yaradılan YouTube kanalları da hamısı saxtadır və mənim filmlərimi normal şəkildə paylaşan qruplarda ya YouTube kanallarında, YouTube hesablarında heç vaxt şikayət etmirəm. Heç başqa profillərdə şikayət etmirəm. Sadəcə Orduxan Teymurxan adına açılan YouTube kanallarını şikayət edib bağlatdıracaq. Məndən bu qədər, çox sağ olun. Axşam çalışacaq Emin Milli ilə çıxaq canlı yayıma. Öpürəm, bağrıma basıram sizi, hörmətli azərbaycanlılar. Sizə bir daha Amsterdamın bir küncündən biraz göstəriş vermək istəyirəm. Bax, belə insanlar yaşayır burada. Heç kim, heç kimi döymür, öldürmür, asmır, kəsmir. Heç bir polis, heç bir polisin ailəsinə təcavüz etmir. Uşaqları tutub aparıb polis bölmələrinə basmırlar. AKCP-çiləri Cümhuriyyət bayramımıza görə işkəncəyə məruz qoymurlar. Hə, bir də onu deyim ki, Babək, fəxr edirəm səninlə. Eşidirsən məni? Sənə çatdırsınlar AKCP-çi dostlar ki, o Seymur Günəşlinin yazdığı statusu oxudum, çalışacağım onu paylaşım. Fəxr edirəm, öpürəm, bağrıma basıram. Sənin kimi oğullarla Azərbaycan fəxr edir. Və biz heç vaxt uduzmayacaq bu erməni pərəst
rejimə qarşı mübarizəmizi davam etdirəcəyik. Bir də realçı dostlarımıza, Azərbəyə hörmətli salamlar olsun. Oturduğunuz həmin o Binəqədi təcridxanasında mənim də bacım oğlu Tural oturur. Heç nə də olmadan 19 yaşında gənci, tələbəni basıblar içəri. Çünki bu ləyaqətsiz rejim hər bir alçaqlığa hazırdır. Ona görə də biz də bunların hər bir alçaqlığına qarşı mübarizə aparmağa, adekvat cavablar verməyə hazırıq. Beləliklə, AKCP-çi dostlarım, içəridə oturan mənim işkəncə görən dostlarım, möhkəm olun. Azərbəy və realçı dostlar, möhkəm olun. Biz qələbə qazanacağıq. Bununla da nöqtəni qoyub bu rejimin sonuna yetəcəyik. Çox sağ olun. Barıma basıram, öpürəm.